Bizə dəstək üçün videonu bəyənməyi, şərh bölməsində Qaraqabğ Azərbaycandı yazmağı unutmayın. Azərbaycan başda olmaqla bu ölkələr İsrail, Səudi Arabistan, Qətər, Kuveyt Türkiyəyə dəstək olublar. Xarız xəbər verir ki, bunu Türkiyə prezidenti Rəcəp Tayip Ərdoğan deyib. Ümumilikdə 60-dan çox ölkədən Türkiyəyə yardımlar göndərilib. Telefon danışığı zamanı bizə dəstəyi davam etdirəcəyini bildirə bilər. Bütün dəstək verən ölkələrə millət adından təşəkkür edirəm deyə Ərdoğan qeyd edib. Daha 227 xilas edicimiz Türkiyəyə göndərildi. Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin tapşırığına uyğun olaraq Türkiyə Respublikasında baş vermiş güclü səsələrin fəsaddlarından aradan qaldırılması və axtarış xilas etmə əməliyyatlarına dəstək məqsədi ilə Fövqəladə Hallar Nazirliyinin daha 227 nəfərdən ibarət çivi xilas etmə qüvvələri qardaş ölkəyə yola düşüb. Qüvvələrin tərkibində Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğınsöndürmə Xidməti və xüsusi riskli Xلاصət məxdəmətinin müvafiq şəxsiyyəti daxildir. Axtarış xilasət məməliyyatları üçün qüvvələri qardaş ölkəyə çatdıracaq təyyarə Heydər Əliyev Beynəlxalq Hava Limanından Türkiyə Adana şəhərinə istiqamət alıb. Zəngəzur dəhlizinin açılması mümkündür. Rusiyanın Azərbaycandakı səfəri. Zəngəzur dəhlizinin açılması mümkündür. Konkret az xəbər verir ki, bunu Rusiyanın Azərbaycandakı səfiri Mikhail Bacharnikov müsabəsəsində deyib, o Zəngəzur dəhlizinin açılmasının mümkünlüyünün əmin olduğunu qeyd edib. Üçlü qrup əslində qarşılıqlı anlaşmanın yüksək səviyyəsini çatır. Bu layihənin həyata keçirilməsi üçün bütün əsaslar var. Zəngəzur məsələsində qarşısalınmaz fərqi görmürəm, səfir deyib. O daha sonra Fransa'nın Azərbaycan və Ermənistan sərhədinə qoşun yerləşdirməsinə münasibət bildirib. Fransa hərbiçilərinin Azərbaycan-Ermənistan sərhədində yerləşdirilməsi təhlükəlidir. Çünki orada rus əskirləri var. کرتیه با چرنی کوف گیددب kommunikasiyaların açılmasına Ermənistanın daha çox ehtiyacı var. Kommunikasiyaların açılmasına hamıdan çox Ermənistanın ehtiyacı var. Konkret az xəbər verir ki, bunu Ermənistanın baş naziri Nikol Paşinyan parlamentə deyib. O bildirib ki, İrvan Azərbaycanla dəmir yolu və avtomobil yollarını tez bir zamanda açmağa hazırdır. Regionda kommunikasiyaların, xüsusən də Azərbaycanla dəmir yolu və avtomobil əlaqələrinin açılması Ermənistanın Avropa İttifaqı ilə ticarətini əhəmiyyətli dərəcədə artıracaq. Paşinyan qeyd etdi. Baş nazir bəzi ölkələrin yaratdığı təəssüratı yalan adlandırıb. Ermənistan güya kommunikasiyaların açılmasına mane olur. Əksinə, blokun açılmasından ən çox Ermənistan tərəfi maraqlıdır. Bəli, bir daha təkrir edirəm ki, regional kommunikasiyaların açılmasında ən çox biz maraqlıyıq. Çünki 30 ildir blokadadayıq. Həm Azərbaycanın, həm də Türkiyənin alternativ yolları var. Ermənistanın kommunikasiya ehtiyacını nəzərə alaraq bu dəhlizlərin açılmasının qiymətini qaldırmağa çalışdılar. Bu yollar Ermənistandan başqa heç kimə lazım deyil. Biz isə deyirik ki, yox, gəlin həyata keçirək. 9 Noyabr bəyanatında yazdıqlarımızın hamısı dəqiq həyata keçirəcəy deyə paşinyan vurğulayıb. Fransa Azərbaycanla sərhəddə qoşun yeridəcəyini rəsmiən bəyan etdi. Fransa Azərbaycanla sərhəddə qoşun yeridəcəyini bəyan edib. Konkret az xəbər verir ki, bunu Fransa Avropa Parlamentinin deputatı Natalia Laza deyib. O bildirib ki, Fransa Azərbaycan və Ermənistan sərhəddində jandarmlar yerləşdirəcək. Fransa Azərbaycan və Ermənistan sərhəddinə Avropa İttifaqı missiyasının bir hissəsi kimi jandarmlar göndərəcək. Laza deyib, Avropa Parlamentinin deputatının sözlərinə görə, o Azərbaycanın miss ilə əməkdaşlıq edəcəyin ümid edir. Lazı hesab edir ki, Avropa İttifaqı özünün müzakirədən çox uzun müddət uzaqlaşdırıb və indi Avropa İttifaqı və ATƏT daha çox iş görməli. Qeyd edir ki, Rusiyanın Azərbaycandakı səfəri Bocharnikovun məlumatını təsdiqləyərək bunun təhlükəli olduğunu vurğulayıb. Ermənistanla İran bu istiqamətlərdən Azərbaycana hücum hazırlayır. Ermənsstan Azərbaycanın qarşısına növbəti hərbi təxribat planlaşdırır. Yenə səhər xəbər verir ki, bu barədə diplomatik mənbələrdən, hazırkı əməliyyat məlumatları daxil olu məlumata görə, onun hazırlanması və həyata keçirilməsində İran İslam İnqilab Keşikçiləri Qorpusunun 30 hərfsindən ibarət təxribat qrupu iştirak edəcək. Hazırda əsasən etnik azərbaycanlılardan təşkil olunmuş xüsusi təlim keçmiş diversiya qrupu Ermənsstan Azərbaycan sərhəddinin bilavasitə yaxınlığında Şunik rayonunda yerləşir və burada Ermənistan Müdafiə Nazirliyinin kəşfiyyat idarəsi və milli təhlükəsizlik xidməti hazırlıq işləri aparır. Sayt qeyd edir ki, əməliyyat qrupunun rəhbəri adı Azərbaycan hökuməti ilə məlum olan Sibah generalıdır. Bu adam uzun müddət Suriyada xidmət edib. Burada yerli hərbə əməliyyatların, təxribat və terror planlarının hazırlanmasına və həyata keçirilməsinə rəhbərlik edib. Azərbaycan tərəfində bölmə komandirləri və hətta Sibahın diversiya qrupunun bəzi döyüşçüləri haqqında dəqiq məlumatlar var. Məlumatlara görə, təxribat qrupu Azərbaycanın Laçın və Qubadlı rayonları istiqamətində ardıcıl 2 hücum təşkil etməyi planlaşdırır. Azərbaycan ordusunun əskərləri şəklində olan ikinci qrup isə Erməni postlarının birinə hücum edərək orada yerləşən bütün əskərləri məhv edəcək. Eyni zamanda Ermən əskirlərinin öldürülməsi səhnələri eləcə də Azərbaycan dilində danışıq videosu çəkiləcək. Bu təxribatlara cavab olaraq Ermənistanın Şınik rayonları arasında sepağın əlavə bölmələri cəlb olunna və Azərbaycan ordusunun post və mövqelərinə hücumlar həyata keçirilə bilər. Bunda İranın şahid kamikaz pilotsuz təyyarələrindən istifadə edilməsi mümkündür. Planlaşdırılan təhrifatın əsas məqsədi Azərbaycanın növbəti təcavüz aktı və Azərbaycan ordusunun vəhşilikləri ilə bağlı Avropa İttifaqı missiyası üçün sübutlar toplama, hətta beynəxalq aləmdə Bakıya qarşı növbəti təbliğat kampaniyası təşkil etmək idi. Bu baxımdan 2022-ci ilin sentyabrında Azərbaycanın İran-Ermənistan sərhəddinə nəzarətə ala keçirməyə niyyətində ittiham edən Ermənistan Xarici İşlər Nazirinin müavininin bəyanatını xatırlatmaq yerinə düşər ki, bu da İranın Azərbaycanla sərhəddə hərbi təlimlər keçirməsinə səbəb oldu. Xatıradaq ki, ötən ilin ortalarında 30 İranlı Laçın yolu ilə Qarabağə gəldi və indi də orada olması faktlarla sübut olunub. Sonrakı araşdırma onların da Sepaxla əlaqəli olduğunu təsdiqləyib. Vardanyanın Xankənddən qaçışı görünən odur ki, proses başlayıb. Vardanyanın Xankənddən qaçmasının bir neçə səbəbi var. Bunun birinci səbəbi ondan ibarətdir ki, Azərbaycan mediası Vardanyanın üzərinə çox getdi. Yəni medianın burada danılmaz xidmətləri var. Yeni Sabah xəbər verir ki, mühnə siyasi elmlər doktoru, politoloq Cümşəd Nuriyev deyib. Onun sözlərinə görə Media ilə yanaşı, ekofəalların da bu məsələdə danılmaz xidmətləri var. Çünki Vardanyan Qaraqabağa biznes layihəsi kimi gəlmişdi. Həm dəmirlidən, həm də digər qızıl yataqlarının qiymətli ləvazimatları oğurlayıb aparırdı, amma ekofəallar artıq 59 gündür ki, bu yolu bağlayandan sonra Vardanyanın da bazarı bağlandı. Ona görə də Vardanyan üçün orada bir şey qalmadı. Digər tərəfdən Azərbaycan dövlətinin də mövqeyi burada kəskin oldu. Xüsusilə cənab prezidentin həvəssiz rolu oldu. O dövlət başçısı kimi öz mövqeyini dırlandıqdan sonra, yəni ekofəalları dəstəklədi. Azərbaycan mediyası dövlət başçısının yanında oldu və bu üçlü ittifaq Vardanyanın Qarabağdan getməsinə səbəb oldu. Çünki Vardanyan gördü ki, planları alınmır, ermənlər də bunu başa düşür. Bununla həm də Vardanyanın Paşinyanı əvəzləmək planı əlindən alındı. Ona görə də Vardanyanın heç bir şansı qalmadı və o Xan kəndini tərk elədi deyə səbiq millət vəkili vurğulayır. Professor əlavə edib ki, bu çox böyük məsələlərdən xəbər verir. Əvvəla bu vəziyyət Azərbaycanın siyasi qələbəsi Ermənistan isə növbəti məğlubiyyətidir. Həmçinin Ermənistanın indiki rəpərliyinin Xankəndi ilə bağlı heç bir ümidinin qalmaması, o cümlədən Vardanyanın Rusiya ilə bağlı ümidlərinin tükənməsi deməkdir. Çünki Vardanyan Rusiyanın layihəsi idi. Görünən odur ki, Vardanyanın qaçması Qara Qabağdan Ermənə axınının əsasını qoydu. Əvvəlcə Aram Gavreliyan qaçmışdı. İndi isə Vardanyan qaçır. Artıq Aray Kartunyan daradan çıxıb harda olduğu bilinmir. Görünən odur ki, proses başlayıb. Bu da təqdirəlayiqdir. Növbəti güclü zəlzələ İstanbulda. Alimlər yaxın illərdə Türkiyənin 17 milyona yaxın əhalisi olan ən böyük şəhəri İstanbulda güclü zəlzələnin baş verə biləcəyini proqnozlaşdırırlar. Bu şəhərin coğrafi mövqeyi ilə bağlıdır. Axarız xəbər verir ki, bu barədə hələ 2016-cı ildə Guardian qəzetinin müsahibəsində Türkiyəli professor Okan Tüysüz danışıb. Professor müsahibəsində zəlzələnin 2030-cu ilə qədər baş verə biləcəyini qeyd edib. Maqnitudasını bilirik, yəni bilirik, sadəcə nə vaxt olacağını dəqiq bilmirik. Amma 2030-cu ilə qədər İstanbulda 7 bal gücündə zəlzələnin baş vermə ehtimalı 65%-dir. Məsələyə münasibət bildirən tanınmış geoloq Naci Görür, İstanbulda böyük zəlzələnin 2029-cu ildə ola biləcəyini bildirib. Yaxud bir gün yuxudan qalxarıq və dəhşətli mənzərə ilə qarşılaşarıq. İstanbulda böyük zəlzələnin olacağı haqqında hələ 99-cu ildən danışırıq. Bildirilir ki, önümüzdəki 30 il ərzində zəlzələnin ola bilmə ehtimalı 64%-dir. Artıq 23 il keçib 2029-cu ildə ola bilə. Ya da həmin dövrə qədər hansısa müddətdə. Professor xatırladıb ki, düzcə zəlzələsinə öncədən xəbər veriblər. Biz milləti qorxutmamaq üçün hayküs almadıq. Tədbir olun dedi. Bunu deməyimizdən 3 ay sonra Düzcədə 7 ballıq zəlzələ oldu. Öncədən xəbərdarlıq etdiyimiz üçün lazımi tədbirlər görülmüşdü. İstanbulla bağlı da xəbərdarlıq edirik. Hazırlıqlı olmalıyıq.